Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Səmərqənddə xüsusi qonaq kimi qatıldığı Şanxay Əməkdaşlıq Təşkilatına üzv ölkələrin dövlət başçılarının 22-ci zirvə toplantısının ardından Birləşmiş Millətlər Təşkilatının 77-ci baş assambleyasında iştirak edir. Özbəkistanda bir sıra rəsmi görüşlər keçirən Türkiyə Prezidenti diqqətləri qida, enerji böhranı, müharibə və təxribatların bu problemləri dərinləşdirməsinə yönəltdi. Həm çıxışında, həm də təkbətək görüşlərində müzakirələri bu səbkidə davam etdirdi. İlk olaraq Azərbaycan Prezidenti İlham Əliyevlə görüşən Türkiyənin Prezidenti Rəcəb Tayyip Erdoğan, daha sonra Rusiya Prezidenti Vladimir Putin və digər liderlərlə təkbətək görüşlər həyata keçirdi. Ermənistanın sərhəddə kütləvi təxribatlara davam etdiyi zamanda bu görüşlər xüsusi önəmli idi. Son dönemde özellikle Türkiye'nin ciddi anlamda dış politikada Sayın Erdoğan'la liderliğinde bir öne çıktığı bir sürece tanıklık ediyoruz. Diğer taraftan da Amerika'da bazı çevrelerin Ermenistan'ın mütecaviz durumunu arka çıktığı ve onlara destek verme gibi bir gayret içerisinde olduklarını görüyoruz. Putin'in bu noktada anlayışlı davrandığına şahitlik ediyoruz. Hem Karabağ'ın kurtarılışı, azatlığı noktasındaki süreçte bugün de benzer şekilde bir durum söz konusu. Çok dostluk beklememiz mümkün değil. Ancak biraz objektif ve ortada durmaları, özellikle bu dünyada küresel güç olarak öne çıkan ülkelerin bizim için yeterli. Çünkü biz ne Hocalı'yı ne diğer katliamları hiçbir şekilde unutacak değiliz. Hem Türkiye'nin hem Azerbaycan'ın kendi ülkelerinde güçlü olma gibi bir zaruretleri var. Çünkü zayıfladığımız anda etrafta aç sırtlanlar gibi bekleyen düşmanlar var. Bunlara fırsat vermemek gerekiyor. Şanxay Əməkdaşlıq Samitindən sonra Amerika Birləşmiş Ştatlarına yollanan Prezident Rəcəb Tayyip Erdoğan Birləşmiş Millətlər Təşkilatının 77-ci Baş Assambleyasına qatılacaq. Sentyabrın 20-sində BMT Baş Assambleyasında çıxış edəcək Prezident Samit çərçivəsində bir çox ölkənin dövlət və hökumət başçıları ilə iki tərəfli görüşlər keçirəcək. Əlbəttə ki, Türkiyə Prezidentinin Amerika səfərində F-16-ların müzakirəsi də istisna edilmir. Qeyd edək ki, səfər zamanı Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Amerika Birləşmiş Ştatlarında fəaliyyət göstərən Türk qeyri-hökumət təşkilatlarının nümayəndələri ilə görüşlər keçirəcək, beynəlxalq təşkilatların rəhbərləri ilə də danışıqlar aparacaq. O, həmçinin Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden'ın nümayəndə heyətləri başçılarının şərəfinə verdiyi ziyafətə qatılacaq.